Özünü məşğulluq proqramının icrası İmişli rayonunda da uğurla davam edir. Rayonda bu il proqrama 216 nəfər cəlb edilib. Onların da 139 nəfəri şəxsi biznesini qurmaq üçün aktivlərlə təmin olublar. Öz biznesini qurmaq istəyənlər arasında heyvandarlığa maraq göstərənlər də az deyil. Dövlətin yaratdığı imkanlar hesabına məşğulluğu təmin olunan Əliyev Şaiq bu müddət ərzində qoyunların baş sayını artıraraq 40 başa çatdırıb. Növbəti ildə isə bu təsərrüfatı 2 dəfə artırmaq niyyətindədir. İmişlinin Zavadxanlı kənd sakini Şaiq Əliyev ötən il özünü məşğulluq proqramı çərçivəsində təlim kursunu uğurla başa vuran 120 nəfərdən biridir. O, öz kiçik biznesini kənd təsərrüfatı sahəsi üzrə qurub. Şaiq Əliyev və bunun üçün 21 baş qoyun verilib. Bir il ərzində o, kiçik fermer təsərrüfatını genişləndirə bilib. Biz əvvəldən yəni malqara ilə təsərrüfatla məşğul olmuş adamlar, yəni biz bu şeyləri bilirik. Hal-hazırda yəni dövlət bizə bu şəraiti yaradıb, bu imkanı yaradıb, yəni biz bundan istifadə edirik. Bizim də üzərimizə düşən budur ki, biz də dövlətin bizə verdiyi bu dəstəkdə, yəni bu malqaranı artıraq, genişləndirək. Rayon sakini Vasif Əliyev də dövlət hesabına qoyunçuluq təsərrüfatı yaratmaqla məşğulluğunu təmin edib. Bunun üçün əvvəlcə onun ailə şəraiti dəyərləndirilib, sonra isə təlim kurslarına cəlb olunub. Yekunda biznes planını uğurla müdafiə etdiyindən 21 baş qoyunla təmin olunub. 400 kiloda yem verdilər. Aparıram, otarıram, gətirirəm. Axşamdakı həmən verilən yemdən verirəm. Məqsədim odur ki, bu heyvanları artırım. Bunun içindəki şəraitim var, dam şəraitim də var, ot yığmaq şəraitim də var. Bəcrovan kənd sakini Təranə Şıxaliyeva isə özünü məşğulluq proqramı çərçivəsində iri buynuzlu mal və ailə təmin olunub. O da gələcəkdə öz təsərrüfatını böyütmək niyyətindədir. Şəraitimizdə var saxlamağa. Günün qutuğunu istifadə edəcəyik özümüzə. Artıq olarsa, satarıq olmasa özümüzə istifadə edəcəyik. Xeyri bizi dolanışımız yaxşı olacaq, yaxşıdır, artım olacaq, yaxşı. Yaxın vaxtlarda isə rayon üzrə 33 nəfərin kənd təsərrüfatı, 44 nəfərin isə xidmət sahəsi üzrə aktivlərlə təmin olunması nəzərdə tutulub. Elnur Əkbərov, Fərid Fəyyazoğlu, Günay Bünyadzadə, Vüsal Qaraca, xəbərlər. Ölkəmiz